Allah peygambere dedi, peygamber belə dinən. Qul əuzu bi rabbil fələq, axırına bax və min şərri həsidin izə həsəd. Dinən peygamber, Allah sənə sığınıram kimdən? Ya Rabbəl aləmin, sənə sığınıram həsəd əhlindən. Hədisdə var, müminin 5 dənə düşməni var. 5 düşməni, 5 növ düşməni var. Nəfsdir, şeytandır, münafiqdir, kafirdir, 5-ci də mömindir. Təəccüb eləmə. Möminin 5-ci düşməni mömindir. Arxasından izah edir. O mömin ki, həsəd əhlidir. O mömin möminin düşmənidir. Gərək işin tutsun, diqqətli olsun. Nuh, peyğəmbər gəmiyə minir, şeytan gəldi. Gəldi, daha vəziyyət ki, qutarıb, nifrin eləyib, Nuh hamısı öləcək, gəldi Nuh'a yaxınlaşdı, ki, nə sənə yaxşı söz deyəcəm. Da bunu işləri ki, düz getdi qaydasında, deyir, sənə iki dənə yaxşı sözün var, dedi, nədir sözün? Dedi, İyyəke vəl hirs, Nuh, sənə tapşırıram, tamaqdan uzaq ol günan. Niyə? Mən deyirəm, niyə? Fə innəhu əxrəcə əbəveykə minəl cənnə. O tamaq sənin atavı və anavı, yəni Adəmdən Həvvanı cənnətdən çıxartdı. Günah deyildi ya, orada təklif yox idi, şəriyyət yox idi. Bu nə deməkdir danışlar bir bax, günah eləməmişdi Adəm. Kim ki deyir, Adəm haram iş görüb, səhv deyir. Heç haram iş görməmişdi, başqa bir şeydi, izah olan işinlər. Dedi, ikinci tövsiyəm də sənə budur, və iyyəkə vəl həsəd. Sənə tapışıram, həsədi qoy kənara, birdən həsəd olsa, fə innəhu əxrəcəni minəl cənnə. Bu həsəd məni cənnətdən çıxartdı. 6000 illik ibadətimi xaraba günə qoydu. Bir dənə getmədim səcdəyə, dedim o kimdir ki gedim səcdəyə, o məndən nüfuzlu olsun. Getmədim, bu həsəd məni xaraba günə qoydu, mən şeytan, indi insanlardan əl çəkmirəm. O günahla gəlib düşüb canına insanların. Həsəddir ki, qardaşı səbəb olur ki, qardaş qardaşı quyuya atsın. Yusifi niyə atlar quyuya? Yusifi qardaşları yığışır, atır quyuya, ona görə həsəd əhliyirlər. Atamız çox istəyir Yusifi. Səbəb olur ki, qardaş qardaşı öldürsün. Qabil Habilin qardaşı niyə öldürdü Habili, Adəmin ki oğlu? Ona görə ki, həsədi var idi Habilə. Gördü, onun kestiyi qurban Allahın dərgahında qəbul oldu, bunun kestiyi qurban qəbul olmadı. Acığı gəlirdi, getdi, öldürdü qardaşını. Qardaş qardaşı öldürür o. Mən 10 il təxminən bundan qabaq oxumuşdum, Şəhid Murtaza Mütəhərinin kitablarının birində oxumuşdum ki, deyir, bir nəfər var idi, çox imkanlı idi, getdi bazardan. Bir dənə də qul aldı, qul rejimi idi o vaxtı. Qulu gətirdi evinə, qulu o qədər xidmət elədi, o qədər xidmət elədi. Artıq pul verdi, yemək verdi, bir il bunu xidmətdən sonra dedi, səndən bir dənə xahişim var, eləyərsən qul, dedi, mən xahiş istəyirsən, mən eləyim də. Da bu qədər mənə xidmət eləmsən, dedi, yox, söz verirsən, eləyəcəksən, dedi, bəli. Dedi, səndən xahiş edirəm, bu mənim qonşumu görürsən, dedi, hə. O qonşum mənim ondan acığım gəlir. Həsədim var ona, bilmirəm neyim onu məhv eləyim, səndən xaişim budur, məni apar ginan onun evinin damında başımı kəs, qoy mən orada ölüm, onlar elə bilsinlər ki, məmurlar elə bilsin, bu məni öldürüb, onlar da getsinlər, tutsunlar, aparsınlar onu zindana, ondan sonra onu edam eləsinlər, mən rahat olun. Ölümünə hazırdı, ölümünə, ölüm təki, amma bu yaşamasın. Bildin nə boyda böyük düşməndir həsəd əhli? Ölüm bu yaşamasın. Qul dedi, olmaz dedi, mümkün deyil. Qul da razılaşdı. Bu da tarixdir amma. Gətirdi bunun başını kesdi, qoydu damın üstündə, çıxdı, pul da götürdü, çıxdı, getdi. Gəldilər, tutdular, apardılar onu zindana. Onun üçün məmurlar fikirləşdi ki, bu insan əgər bunu öldürəcəkdirsə, niyə damında öldürürdü, gizlini başqa yerdə öldürərdi? Qulunda o insafı ki, biraz var idi, o imkan vermədi. Gəldi, hadisəni açdı. Dedi, bu şəxs özü vadar edib məni ki, mən onun başını kesim. Həsəd əhlinin
ne dünyası oldu, ne ahireti. Hemen şahs oradan çıxdı bayra, sağ salamat yaşadı, ama bu getdi, öldü, cehenneme vasıl oldu. Kutardı getdi. Bu da sənin həsədün. Xasran dünya və ahira. Dünya da bərbat günə qaldı, ahirət də bərbat günə qaldı. İmam Muhammed Təqi aleyhisselam, bilirsiniz tarixdə iki imamı yoldaşı öldürüb, zəhərləyib. Onlardan biri İmam Həsənli, biri İmam Muhammed Təqidi. Yoldaşı zəhərləyib. İmam Muhammed Təqinin yoldaşı, bir yoldaşı. Məmunun qızıydı, Ummul Fəzil. Məmun o qızı buna vermişdi ki, cəmaata göstərsin ki, bizim aramız yaxşıdır. Deyər siz, niyə almışdı, onda vəziyyət başqa cür idi. Ummul Fəzli aldı, bir dənə də İmam Muhammed Təqinin başqa yoldaşı var idi, Səmanə. Ondan da İmam Əli Yənnəqi dünyaya gəlmişdi. Ummul Fəzlin övladı yox idi. Çünki var idi, İmam Muhammed Təqiyə kin yaranmışdı bunda, həsəd. O xanıma, bu xanımda həsəd yaranmışdı xanıma. Ki onun övladı olub məndən olmayıb, üzr istəyirəm. Acığın imamdan çıxmaq istəyirdi. Məmunun da oğlu var idi, Mötəsim və Cəfər. Ki Mötəsim xəlifə oldu. Onlar, yəni bunun oldu qardaşı, gəldilər buna yaxınlaşdılar Ummul Fəzlə. Dedilər, get bu yoldaşını, yəni İmam Muhammed Təqini, zəhərli öldürgünən. Çünki bu həsədi var idi imama, hiç günahı yoxdur ya imamın. İmam neynəsin ki? O xanımdan buna qarşı günah yaranım sənin qəlbində. O neynəsin ki? Övladı olmur. Bəzi kişilər də başqa cürdür ya. Bəzi kişilər də var. Oğul dünyaya gəlməsə, Allah kız övladı verir, xanımdan acığı gəlir. Bəzi kişilər də belədir. Namaz da qılır. Acığı gəlir xanımdan. Tərs-tərs baxır xanıma. Bu nə ruhda yaşayır, bu nə imandır, bu nə islamdır. Cahiliyyət dövrindən bunun nə fərqi var? Bu xanım neynəsin sənin üçün? Mənə danışdılar bir hadisəni. Allah belə qaynanalardan saxlasın. Bir qaynana bağışdız məni. Bu gəlin ki bunun övladı, indi şərait var, bilirdilər bunun bətnindəki qız uşağıdır. Qaynana o qədər məcbur elədi, bunun başına o qədər oyun açdı, axırda o uşağı tələf elədilər. Mən oğul istəyirəm. 10 ildi, o hadisədən sonra həmən gəlinə Allah ki övlad vermir. İndi həmən qaynana yalvarır, nə olar, qız da olsa ver də. Yalvar, çox yalvar, sən odasdır. Bu gəlin neynəsin ki Allah buna qız övladı verir? Niyə zülüm eləyirsən bu qədər onlar? Onun nə günahı var ki? Kişilər də bəziləri belədir. Bəziləri bu gündədir. Düşmən olur həyat yoldaşıyla. Acığı gəlir, evə getmək istəmir, gec getmək istəyir. O qızın dırnağı üçün gezənlər çoxdur. Sən görməmsən, ona görə verib Allah deyənə bu qədər rahat gezirsən. Milyonun qoyur ki, övladı olsun olmuş. Yəni bu qədər harınlayıb. Gəldi, imamı zəhərlədi bu xanım, Ummul Fəzil. İmam o cünlə dünyasını dəyişir. Can üstündə olanda Ummul Fəzil özü gəlir ağlayır. Niyə ağlayırsan? İmam deyir, mən sənə bir söz deyim, sən o günə qalacaqsan ki, bütün malın, pulun hamısı əlindən çıxacaq, dilənçi günlə düşəcəksən. Elə bir xəstəliyə duçar olacaqsan ki, o xəstəliyə də öləcəksən. Doğrudan da vəziyyət elə olur. Nə qədər pul xərcləyir xəstəliyə, azad ola bilmir. Axırda dilənçilik eləyir, əlini açır oradan buradan, mənə pul verir. Bunun qardaşı ki vardı Cəfər, vadar eləyirdi, öldür imamı. O da deyirlər, məst halda, içki içib məst oldu, bir gün yolda düşdü bir dənə quyuya, orada öldü getdi. O da o cürünə getdi. Bu da belə, o da belə, ikisi də. Həsəd əhli belədir ya. Peyğəmbər zamanında Səlimə adlı bir şəxs deyir, mən özüm öz qulaqlarımla eşidmişəm bir Yahudidən.
Ne hadisedir? Deyir, o Yahudi hele Peygamberimize peygamberlik verilmemişti bizim Peygamber'e. Bir gün çıxdı, xutbə elədi öz qəbiləsinə. Qəbiləsinə qayıtdı ki, cəmat, qiyamət var, sorğu-sual var, hesab var, kitab var, filan, filan. Dedilər, doğrudan öləndən sonra diriləcək, bu sübut eləyirdi, bəli, belədir. Ondan sonra dedilər, sonra necə olacaq? Dedi, Peyğəmbər gələcək, sonuncu Peyğəmbər. Ona gələk iman gətirək, iman gətirəsiz. Bu, Yahudi danışırdı. Bu uşaq ki deyir, səmanə deyir, mən uşaq idim onda, deyir, mən oturmuşdum orada, qulaq asırdım, yanmışdım orada. Deyir, dedilər ki, bəs o haçan gələcək axırıncı Peyğəmbər? Deyir, qayıtdılar, o Yahudi qayıtdı ki, əgər bu uşaq sağ qalsa, bu da görəcək. Deyir, elə oldu ki, Peyğəmbər gəldi. Peyğəmbərə, bizim Peyğəmbərə peyğəmbərlik verildi. Başladı təbliğ eləməyə, biz hamımız iman gətirdik, bu Yahudi ki təbliğ eləyirdi, bir Peyğəmbər gələcək, o iman gətirmədi. Deyirlər, niyə iman gətirmirsən? Acığı gəlirdi, dözə bilmirdi. O kimdi mən, o mənim peyğəmbərim olsun. Bilir haqdı ya, gönlünə günə qoyub bunu həsəd. Bilir haqdı, iman gətirmir. Dedi, yox, iman gətirmərəm ki, gətirmərəm. Nədə də gətirmədi, o cünə dünyasının cəhənnəmə daxil oldu. Həsəd belədir, insanı məhv eləyəcək, axırına çıxacaq. Xanım Zəhranı ki, Peyğəmbər çox istəyirdi. Gələrdi Peyğəmbər xanım Zəhranı görərdi, üzündən öpərdi. İki üzündən öpərdi. Bağrına basardı. İnəyərdi xanım Zəhranı. Xanımlarından da biri vardı, Peyğəmbərin xanımlarından biri. Dedi, bu qədər niyə? Nə məsələdir? Niyə bu qədər öpürsən? Həsədi var idi. Deyərdi, xanım, Allah elə ki, məni apardı meyraca, Həzrəti Cəbrail ki, məni apardı, mən gəldim, çatdım cənnətə, cənnətin iyin duydum, cənnətdə bir dənə ağac var idi, tuğba. O tuğba ağacının meyvəsi yedim, qayıtdım bu dünyaya, o meyvə ondan sonra ki, mən yemişdim, Xanım Xədicə ilə ünsiyyətim oldu, ondan sonra xanım Zəhra dünyaya gəldi. Haçan ki, cənnətin iyin duymaq istəyirəm, o tuğba ağacının iyin duymaq istəyirəm, Zəhranı inirəm. İşin yoxdur mənə. O tuğba ağacının iyi gəlir. Nə işin var mənə? Acığı gəlirdi. Həsəd belədir, həsəd əhli bədgümandır. Elə hey, sizin əməllərinizi, sizin fikirlərinizi pis yerə yozacaq. Amma bu kök tapdı, rəvac tapdı, bədgümanlıq yayıldı. Tam şəkildə məhvə doğru gedir insanlar, biləsiniz. Əl-ələ verməliyik. Kömək eləməliyik bir-birimizə. Bir-birimizi müdafiə eləməliyik. Qorumalıyıq. Bugün mən sənin qədri bilməsəm, mən günahkar bəndə, Sənin ki, qədrivi heç kəs bilməz düşmənlər. Bunu gələk qoyaq kənara. Səmimiyyəti yaradaq onu, həqiqi səmimiyyət. O doğurçu mehribanlıq. Ki doğrudan görüşəndə ürəyin qəlbin döyünsün. Qəlbim döyünsün, qardaşım var. Bu cürlə dağ kimi qardaşım var. Belə ola bilək ki, Allah bunu bizlərə nəsib eləsin inşallah.